Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Volodimir Zelenski Ukraynadakı ölümlərə görə qərb ölkələrinin məsuliyyət daşıdığını deyib, onları səmanı bağlamaqdan və təyyarə verməkdən imtina etdiyinə görə qınayıb. Bu barədə fikirləri Zelenski video müraciətində bildirib. O deyib ki, 13 gündür ancaq vədlər eşidilər. Artıq 13-cü gündür indi bizə deyirlər ki, səmada kömək olacaq, təyyarələr olacaq, onlar bizə təhvil veriləcək. Onun sözlərinə görə Ukraynada insanların ölümündə günahı Rusiya məsuliyyətsə qərb ölkələri daşıyır. Bunun məsuliyyəti həm də 13 gündür qərbdə qərar qəbul edə bilməyənlərin üzərinə düşür. Onun sözlərinə görə qərb liderləri Ukrayna səmasını hava hücumlarından qoruya və blokadanın aradan qaldırılmasına kömək edə bilər, lakin bunu etmirlər. Zelenski vurğulayıb ki, şəhərlərdə yüzlərlə və yüz minlərlə insan sözün əsl mənasında həyat və ölüm arasındadır. Zelenski həmçinin vurğulayıb ki, dünya ölkələrinin liderləri müharibəni dayandırmaq üçün hər cür səy göstərməsələr dünya ölkələrinin xalqlarına müraciət edəcək. Eyni zamanda Zelenski qeyd edib ki, mən NATO-nun Ukraynanı qəbul etməyə hazır olmadığını başa düşdükdən sonra bu məsələdə soyudum. Alyans ziddiyyətli şeylərdən və Rusiya ilə qarşı durmadan qorxub. Biz diz çöküb yalvaran ölkə olmayacağıq. Deyə Zelenski əlavə edib.